sizin hamınızı sirdaşa dəvət edirəm. Bu küçə 1929-cu ildən etibarən 26 Bakı komissarlarının adı əbədləşdirilərkən Paluxinin adını daşıyırdı. Bu mülkün inşa olunması tarixi əbədləşib. 1910-cu il. Murtuza Muxtarov sarayı. Persiski 6 ünvana təsadüf edir. Əzəmətli saraydır. Uzaq sahillərdə bədii filmi. Filmin epizodlarından biri məhz Səadət sarayında lentə alınıb. Buyurun. Biz hara gedirik? Komens qambarlarına.